Həmsə salamlar. Bu dəfəki videoda ev şəraitində fast food, sənvidç qalvası hazırladıq. Çox sadə və çətindir. Bunun üçün şöbə bizə lazım olacaq 2 dilimin tost şöbə çörəyi. 2 dilim zövq uyğun qalvası, mənim istəyətim qalvası, doktorskə qalvası. Holland pendiri. QR tortusu. Narzini, narzini, çesme miş. Hardal. Mən istətdiyim evdə az olur, hardal olur. Evdə hazır hardal çıxdırmaq olar. Və otaq temperaturunda kərə yağ var. Otaq temperaturunda çünki çörəyə yağmalıyıq, qatı olmasın mayonez, da tabasco sauce, ketchup. Dadəzə toyuq nə istəsəniz. Və əl çörəyin hər bir tərəfinə kərə yağına yatırub. Hər çörəyin əzələfinə, hər bir tərəfinə yatırıb kərə yağına və oberse tərəfinə isə birində xardal olacaq. ve o ise mayonez. Böyle orta temperaturda kızmış tavada birinci kızartır o kalbasaları. elbette böyle deyilmək onu ona qızarmağın dərəcəsi üzürgə olur. Yəni mən çoxsa mən olaraq yarı qızardılmış elədim. Belə kəsi elədim çünki qızan qızan zaman o, o tərəfi köpə bilər. Belə bişirməyə rahat olmadı. Və jüreyi yağ tərəflə qoyuruq. Bu gündə bari qızarmağa müəyyən kimi necə poşt deyir, çoxsa mən poştdım düzləngü açar mekanizmanı. Və bir tərəfində düzlükdir, Roberts tərəfində pendir. Bunların üzündən qalvasaq. Sonra çeviririk və özünüz əl rəngi görürsüz, qızıl rəngidir. Şəbəkə qoyduqdan sonra burada nəzarət etmək lazımdır pendirin əriməyinə. Pendir əriyən kimi, demək olar ki, hazırdır. Bu rej pendir başdırılmalıdır. şekilde hazırdır. Her cür belə yemək çok yaxşı gedir. Yani fast food yanında kartoşka. O onlarla da yaramadılar biri bir için. Şey. Necə görürüz? Tam ideal bir şey. Ve evvelce de ben kartoşka hazırlamıştım. Dilimleri kartoşka free kimi elədim. Qızardandan sonra mənəcə duz əlavə edirəm. Hətta ballar, yəni paprika biləng verməyisə. Qızardıqdan sonra əlavə edəndə olur. Soludazlı olur. Və qaldı səndevici yemək. Əlavə edirəm taposko souls, keçdi. Azəmi var. Nə olur, nə istir. Və hazır nuşulsam. Gələn görüşlərə qədər